Задержаны молодые люди, которые портили продукты питания в маркете и выкладывали видео в соцсети. Жители Баку Рустам Уруджи и Хаяла Велиева были доставлены в отделение полиции Насиминского района, где с ними были проведены профилактические беседы, в том числе обеспечена выплата нанесенного магазину материального ущерба. Рустам Уруджи является сыном бывшего заместителя начальника государственной службы по мобилизации и призыву на военную службу генерал-майора Нурзали Уруджева. Напомним, 3 июля 2017 года Рустам Уруджев был арестован за хулиганство в отношении водителя автобуса. По приговору Биногадинского районного суда он был приговорен к 4 годам 6 месяцам лишения свободы. Именно тогда распоряжением президента генерал-майор Нурзали Уруджев был уволен с занимаемой должности. Танышым Вәлиева Хәйәлә, Әлияр кызы ilə 30.20-ci il tarixdə Bakı şəhər Nəsimi rayonu arasında marketdə cips əzib sosial şəbəkəyə yerləşdirmişik. Etdiyimiz zarafat xarakterli idi. Dəymiş ziyan ödəmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyindən üzr istəyirik. Bir daha belə səhvlərə yol verməyəcəyik. Qanunun qarşısında məsuliyyət daşımağa hazırıq. Mən Vəliyeva Xəyalə, Əliyar kızı. Orucov Rüstəm Nəvzəlioğlu ilə birlikdə 30.04.2020-ci il tarixində Bakı şəhəri Nəsimi rayonu ərazisində marketdə çipsi əzib sosial şəbəkədə yerləşdirmişik, dəymiş ziyanı ödəmişik, etdiyimiz əməli zarafat məqsədilə etmişik, səhv etmişik, Azərbaycan xalqından və marketlər rəhbərliyindən üzr istəyirik, bir daha belə hərəkətlər etməyəcəyik, qanun qarşısında məsuliyyət daşımağa hazırıq.